Hoş gördünüz izleyiciler. 24 dakikalık programımızda bugün facialarımızla danışacağız. Tam 102 yıl önce, məhz bu günlər, Bakı küçələrində, eyni zamanda Azərbaycanın ayrı-ayrı nöqtələrində millətimizə qarşı çox dəhşətli bir soyqırımın şahidi olmuşuq. Tarix bunu bizə deyir. Amma biz həmin o soyqırım gerçəklərini unutmuşuqmu, xatırlayırıqmı və onları nə dərəcədə dünya ictimaiyyətinə çatdırmışıq. Bugün həmin soyqırımdan 102 il keçəndən sonra Azərbaycan olaraq artıq başımızın üstündə üstəlik bayrağımız dalğalandığı bir zamanda, yəni müstəqil Azərbaycan olaraq da biz dünyada olan Azərbaycanlılar, dünyada olan türk toplumları bu soyqırımı dünya ictimaiyyətini nə dərəcədə çatdırmışıq. 1918-ci ilin mart ayından etibarən Bakı Kommunası tərəfindən əks inqilabçılarla mübarizə şüarı altında Bakı quberniyasının Azərbaycanlılardan təmizlənməsi planı gerçəkləşdirilib. Həmin günlərdə Bakı şəhərində, habelə Bakı quberniyasına daxil olan Şamaxı, Quba və digər şəhər və qəzalarda 10 minlərlə dinç sakin məhz etnik və dini mənsubiyyətinə görə qətlə yetirilib. Yaşayış məntəqələri dağıdılıb, mədəniyyət abidələri, məscid və qəbristanlıqlar yerlə yeksan edilib. Sonrakı dövrlərdə daha da azğınlaşan erməni millətçiləri Qarabağ, Zəngəzur, Naxçıvan, Şirvan, İrəvan və digər bölgələrdə kütləvi qətillər, talanlar və etnik təmizləmələr həyata keçiriblər. Azərbaycan Xalq Cümhuriyyəti yarandıqdan sonra 1918-ci ilin mart hadisələrinə xüsusi diqqət yetirilib və Nazirlər Şurası iyulun 15-də bu faciənin tədqiqi məqsədi ilə Fövqəladə İstintaq Komissiyasının yaradılması haqqında qərar qəbul edib. Lakin Xalq Cümhuriyyətinin süqutundan sonra həmin proses dayandırılıb. Baş verənlərin sona qədər tədqiq edilməsinin və ona müvafiq siyasi hüquqi qiymət verilməsinin qarşısı alınıb. Bütün bu məsələlərə aydınlıq gətirməkdən ötürü tanınmış tarixçi alimimiz, tarix elmləri doktoru Professor Nəsiman Yaqubi ilə bugün 24 dəqiqə bərabər olacaq. Nəsiman bəy, xoş gördük. Xoş gördük. Başımız sağ olsun. Dünyanın koronavirus pandemiyası ilə mübarizə apardığı bir dönəmdə təbii ki, biz 31 mart soyqırımını unutmağa haqqımız yoxdur. Ona görə də bugün sizi də bu ağır günlərdə, yəqin siz də evə qapalı şəraitdə fəaliyyət göstərirsiniz. Sizi dəvət etməkdə məqsədimiz bu idi ki, bir daha əziz izləyicilərimizin nəzərinə çatdıraq ki, biz tarixi həqiqətlərimizi, faciələrimizi unutmuruq. Mən istəyərdim ki, elə bununla bağlı söhbətimizi davam etdirək sizinlə. Biz 31 mart deyəndə nəyi nəzərdə tuturuq? Təbiidir ki, biz tariximizdə baş verən önəmli hadisələri unutmamalıyıq. Ən ağır, ən gərgin məqamlarda yaşasaq belə unutmamalıyıq. Ona görə vacibdir ki, bu həmin hadisələrdən bir nəticə çıxardaq ki, o hadisələri bir də təkrar olmasın. İkincisi isə bu bizim bir milli mənəvi borcumuzdur ki, bu borcu yerinə yetirək, eyni zamanda gələcək nəsillərə çatdıraq. O mənada 31 mart soyqırımını yada salmaq, unutmamaq bu çox vacib bir məsələdir. Amma biz bir şeyi də unutmamalıyıq ki, bizə qarşı həmişə ermənilərin qətliamları, soyqırımları baş verib və biz bu soyqırımlara, bu qətliamlara nə dərəcədə cavab verə bilmişik, nə dərəcədə hazır olmuşuq. Ona görə də 31 mart soyqırımı bu mənada bizə çox ciddi dərslər verir. Burada bir məqama diqqət yetirməliyik ki, ermənilər Azərbaycan xalqına qarşı istər Azərbaycanın güneyində olsun, istərsə də Azərbaycanın quzeyində olsun. Düşünülmüş şəkildə qəsdən və bilərəkdən soyqırımlar, qətliamlar həyata keçiriblər. Birləşmiş Millətlər Təşkilatının da verdiyi qətnamələrdə soyqırım bu cür izah edilir ki, qəsdən, bilərəkdən bir qrup insanın milli mənsubiyyətinə görə, dini mənsubiyyətinə görə, etnik mənsubiyyətinə görə qətlə yetirilməsi soyqırımdır. Yəni, ermənilərin bizə qarşı, xalqımıza qarşı törətdikləri bu hadisələr bugünkü hüquqi müstəvidən də yanaşanda soyqırımdır. Ona görə də 31 mart soyqırımını biz ciddi şəkildə öyrənməliyik və bundan da dərs almalıyıq. Çox təəssüflər olsun ki, uzun illər Sovet rejimi dövründə 31 mart soyqırımı xalqa, ictimaiyyətə düzgün çatdırılmadı. Yəni, buna ideoloji yön verməyə başladılar. Məsələn, tutaq ki, Müsavat Partiyası ilə Daşnaqstun Partiyasının toqquşmasından baş verən bir hadisə. Bu cür yanaşırdılar. Məsələn, bu cür yanaşırdılar ki, etnik zəmində baş verən hadisə, bu da yanlışıdır. Yəni, bu dövrün kitablarına, dərsliklərinə, mənbələrinə diqqət yetirəndə bu hadisənin mənası açılmış. Sizcə bu qərəz idi, yoxsa sovetlərin o ideoloji mahiyyətindən doğan tələbat idi? Bu həm qərəz idi.
Çünki bunun törədilməsində həmin sovetlərin özünün rolu olmuşdu. Həm də birərəkdən ideoloji cəhətdən bunu yürüdürdülər ki, monolit, böyükən bir sovetlər birliyinin olduğunu dünyaya çatdırsınlar. Amma bizim üçün bunun necə yanaşmasından asılı olmayaraq bu qətliam idi. Bu soyqırım idi, qəsdən, bilərəkdən xalqımıza qarşı törədilmiş qətliam idi. İkincisi, 31 mars soyqırımında hadisələr təkcə Bakıda baş vermədi ki, biz deyək ki, bu Bakıda baş verməklə bitdi, qutardı. Bir qədər keçdi, Şamaxıda baş verdi, bir qədər keçdi, Qubada baş verdi, bir qədər keçdi, Lənkəranda baş verdi. Yəni, 31 martdan sonranı sadalıram. Apreldə, mayda soyqırımlar davam edirdi. Yəni, demək istəyirəm ki, əgər bu 31 mart hadisəsi ilə yekunlaşsaydı, biz deyərdik ki, haradasa bu məsələni bir qədər üstündən keçmək olardı. Amma bu sonradan da baş verdi. Sentyabra qədər davam etdi. Bəli, müsəlman Türk əhalisinə qarşı ermənilərin soyqırımları davam etdi. Yeri gəlmişkən, Nəsiban bəy, bəlkə bunu da xatırlamaq yerinə düşərdi. Yay fəslində, hansı ay olduğunu deyə bilmərəm, amma 18-ci ilin yay fəslində mənim babam danışardı ki, Kür çayından çıxdılar, onlar Salyanın Beşdalı kəndində olublar. Həmin o Daşnak və Bolşeviklər Kür çayından paraxodla gəliblər və əhalini qıra-qıra gələndə orada dadına Nur Paşanın deməli, başçılığı ilə, təbii ki, Mürsəl Paşa Bakıda idi, Salyanda səhv etmirəmsə İsrafil Paşa olub ya belə adını xatırlamıram, amma Türk Paşasının deyir, əmri ilə onları bəndin üstündən geri oturdular. Yəni, 15 sentyabra qədər erməni Daşnak və Bolşeviklərin Azərbaycan miqyasında o soyqırımları davam edir. Amma təbii ki, əsas soyqırımlar Novruz bayramı günlərində başladı Bakıda, elə deyil mi? Həmən günlərin deməli, qurbanları haqqında, o hadisələrin başlaması haqqında istəyərdi bir neçə kəlmə. Bircə kəlmə onu deyim ki, sözünüzə qüvvət olaraq buyurun. Deyirəm ki, birincisi, təqiqətən Azərbaycanın xilaskarı Türkiyədir. Qafqaz İslam ordusudur. Nuru Paşadır və Türk əskərləridir. Və canını bu yolda şəhid etmiş bizim qəhrəman Türk qardaşlarımızdır. Nemətçilər hər zaman sahib yanırıq. Bu bir mənalı şəkildə belədir. Türkiyə bizim xilaskarımızdır. İkinci keçirəm hadisənin baş vermə səbəblərini. Bu baş vermə səbəblərinin birinci əsasında dayanır ermənilərin böyük Ermənistan yaratmaq ideyaları. Daşnak Sütun Partiyasının proqramı əsasında ermənilər, türklər yaşayan, müsəlmanlar yaşayan ərazilərdə böyük Ermənistan yaratmaq ideyası ilə bu işləri həyata keçirtməyə başladılar. Türkiyədə bunun baş vermədiyini görəndə, çünki bundan əvvəl onlar Türkiyədə üsyanlar qopartmışdı. Vanda, Zonguldaqda, digər bölgələrdə. Amma güclü Türk ordusu onların bu üsyanlarını yatırtmışdı. Ona görə də onlar 1905-ci ildə, xüsusən də 20-ci əsrin əvvəllərindən başlayaraq, özlərinin böyük Ermənistan yaratmaq ideyalarını keçirdilər Qafqaz ərazilərinə və Rusiyanın burada dəstəyini aldılar. İkincisi isə Rusiyanın maraqları ilə ermənilərin maraqlarının üst-üstə düşməsidir. Hadisələr nə vaxt gərginləşməyə başladı? Hadisələr, Bolşeviklər Rusiyada hakimiyyətə gələndən sonra gərginləşməyə başladı. Doğru. Və 1917-ci ilin dekabrın 2-sində Lenin Şamiyanı Qafqazın fövqəladə səlahiyyətli nümayəndəsi kimi artıq təyin etdi. Və bundan sonra Şamiyan, güya burada Bolşeviklərlə ermənilər arasında birlik yaratmaq istiqamətində çalışıb, o dövrdə Birinci Dünya Müharibəsindən, xüsusən də Urmiyadan gələn silahlı dəstələri, həm Rus silahlı dəstələrini, həm də erməni silahlı dəstələrini Bakıya topladı. Təxminən 10 minə qədər silahlı dəstə. Və bu dəstə toplandıqdan sonra Şamiyan artıq başladı özünün o fikirlərini tədricən həyata keçirtməyə. Və hətta o hadisələrə qədər bir neçə dəfə də buradakı bu əsgərlər, yəni Şamiyanın birbaşa başçılığı altında olan əsgərlər, əhaliyə qarşı zorakılıqlar törədirdilər. Gedirdilər, bunların evlərini dağıdırdılar, qarət edirdilər, dükanlarını qarət edirdilər. Hətta həmin vaxt dekabr ayında İsmailiyyə binasının qabağında 3000 nəfərin iştirakı ilə böyük bir miting də keçirilmişdi və Məmməd Əmir Əs-Sədr orada çıxış etmişdi. Amma bu hadisələrin kökü haradan başladı əsas? Başlanması Evelina gəmisində gələn azərbaycanlı əsgərlər Hacı Zeynal Abidin Tağıyevin oğlunun yasında iştirak etmək üçün Bakıya gəlmişdilər. Və burada da əvvəlcədən də xəbərdarlıq etmişlər ki, biz gəlirik yasında iştirak etməyə. Bunlar geri qayıdanda onları tərk silah etdilər və həbs etdilər və əhali qəzəbləndi. İndi burada ermənilər bir məsələni də törətdilər. Ermənilər öz işlərini çox ehtiyatla görüblər və hiyləgərcəsinə görüblər. Hətta buradakı rus əskərlərini də bu münaqişəyə cəlb etmək üçün təxribatı bir rus əskərlərinə güllə atdılar. Bunu atan erməni idi. Amma belə təqdim etdilər ki, görürsünüz, yerli əhali sizə qarşı silah işlədir. Yəni təxminən bir müddət yerli əhaliyə qarşı bu qətliamda rus əskərləri iştirak elədi.
Amma bir qədər keçəndən sonra Rus əskərləri baxdı ki, bu günahsız insanlar öldürülür. Və ermənilər burada artıq necə deyil, özlərinin qisaslarını alırlar. Ona görə də Rus əskərləri bir qədər dayandı, amma ermənilər davam etdirdilər. Özdə Bakının əsas yerlərində onların deməli, o ünvanları da bilirdilər. Məsələn, Şamaxınka ərazisində əsas həyatları keçirdilər. Nə bilim, burada digər yerlərdəki o yerlərdə insanlar çox yaşayır. Və hadisənin dayanmasının da əsas səbəbi burada 36-cı Türkistan alayı vardı. Oradakı zabitlər qarşısını aldılar. Əgər o zabitlər olmasaydı, donanmada dayanan zabitlərdir. Onlar olmasaydı bu hadisələr davam edəcəkdir. Azərbaycan türklərindən ibarət idi. Orada Azərbaycanlılar da vardı, amma əsas da Türkistan alayı idi. Onların ciddi təpkiləri oldu, dənizçilər də çoxu, hərbi dənizçilər idi. Onlar artıq ultimatum verdilər ki, biz əgər dayanmasanız toplarla sizi atəşə tutacağıq. Hətta bir neçə xəbərdarlıq atəşləri də açdılar. Nə qədər qurban oldu həmin dönəmdə? Bəzi mənbələrdə 13 min deyilir. Bəzisində 12 min, ümumilikdə 15 minə qədər günahsız insanı Bakı qətliamında yalnız mart ayında. Mart ayında qətlə yetirdilər. Məsələn, sonradan Şamaxıda 7 min adamı qətlə yetirdilər, Qubada 6 min adamı qətlə yetirdilər, ümumilikdə 30 mindən çox insanı qətlə yetirdilər. Amma biz qayıdırıq Bakı qətliamına. Bakı qətliamının əsas təşkilatçısı Stepan Şamiyanıdır. Və onun başçılıq etdiyi Bakı Soveti idi ki, bu Bakı Sovetində bir neçə Azərbaycanlıdan başqa qalanların hamısı ermənilərdir. Və Bakı Soveti həm də hərbi gücə malik idi ermənilərdən və bir də Birinci Dünya Müharibəsində qayıdan Rus əskərlərindən ibarət hərbi gücə malik idi ki, bu gücü dinc əhaliyə qarşı yönəldirdilər. Və qeyd etmək istəyirəm ki, həmin vaxtı yalnız insanlar qətlə yetirilmədi. Yəni, mart hadisələrində Bakının gözəl binaları, mülkləri də dağıdırırdı. Məsələn, İsmailiyyə binasını, indiki deməli, akademiyanın rəyasət heyətinin binası bizim Bakının ən gözəl memarlıq abidəsidir. Onu özdə Palyak memarı Pulyoşka tikib. O, Ağamusa Nağıyevin. Bəli, Ağamusa Nağıyev onu tikdirib. Çox gözəl binadır. Ora qabaqlar Şeytan Bazar adlanırdı. Oğlunun xatirəsində İsmailiyyə adlanırdı. Oğlunun xatirəsinə tikdirib. Özdə Bakının ən hündür binalarındandır o. Doğru. Bir neçə binasından biridir o. Onu özdə Palyak arxitektoru tikib. Çox gözəl tikilib o bina. Onu dağıtdılar. Ondan bir qədər aşağıda indiki Sabirin heykəli var. Orada Kaspi qəzetinin mətbəəsi vardı, onu dağıtdılar. Ondan bir tərəfdən solda Açıq Söz qəzetinin mətbəəsi vardı, onu dağıtdılar. Ondan bir tərəfdə Şirvanşahlar indi deyirik biz. Onun bir tərəfisi də o cənuba baxan qülləsini vurub zədələdilər, dağıtdılar. Yenə bu tərəfdə bir neçə məscidləri dağıtdılar. Yəni, söhbət təkcə insandan getmirdi. Bunlar həm də Bakını xarabazara çevirmək istəyirdilər. Əsas məsələ ondan ibarət idi ki, Bakını... Bunlar orada iki mübarizə gedirdi. Bakı orunda mübarizə. Burada Ruslar istəyirdi ki, Bakı bir neft mərkəzi kimi qalsın Rusiyanın nəzarətində. Ermənilər də istəyirdi ki, özlərinə ermənilərin bir mərkəzi kimi buranı formalaşdırsınlar, əldə saxlasınlar. İki oyun gedirdi burada. Yəni, hansı güclüydü, ona da sahib çıxacaqdı. Yəni. Amma nəticədə güclü Azərbaycan xalqı çıxdı. 1918-ci ilin sentyabr ayının 15-də biz Bakı şəhərini bu erməni hərbiçilərindən, hərbiçilərindən demirəm, erməni terrorçularından azad etdik və Bakının sahibinə çevirildik. İndi bir məqamda vurğulamaq istəyirəm ki, Bakının azad edilməsi gününü ermənilər bugün xarici ölkələrin kataloqlarında, kitabxanalarında, arxivlərində necə təqdim ediblər? Sentyabr dağıntıları. Elə mi? Bəli. Yəni, mən istəyirdim ki, Nəsiman bəy, o mövzuya bir də qayıdam, o xaricdəki fəaliyyətlərlə bağlı ermənilər deməli, öz problemlərini, tutaq ki, qondarma soyqırım məsələsi necə qabardırlar. Biz real olaraq soyqırma məruz qalan Azərbaycan türkləri, əgər gerçəkdən Qafqaz İslam Ordusu gəlməsəydi, bu proses hara qədər gedərdi, siz tarixsiz daha gözəl bilirsiniz. Mən istəyirdim ki, qısaca da olsa, bu məsələ Azərbaycanda tarixçilər tərəfindən, bəlkə də mənbələr olmayıb, Cilolluq faciəsi, soyqırımı. Yəni, Güney Azərbaycanda da paralel olaraq erməni, Aysor və hətta Simitkonun Kürd birləşmələri də orada yaşayan, yəni yerli əhali olan Azərbaycan türklərinə qarşı eyni soyqırma həyata keçirdilər. Bu bizim cəmiyyətdə, bizim tarixşünaslıqda nə dərəcədə öyrənilib o Cilolluq faciəsi, Cilolluq soyqırımı? Güney Azərbaycanda baş verir. Bilirsiniz, mən bu yaxınlarda bir nəfər Həsən bəy var, o bir araşdırma apardı. Güneydə baş verən soyqırımlar. Yəni, Həsən əsgəri səhv edir. Bəli, yəni bu sahədə çox ciddi problemlərimiz var. Ki, Güneydə baş verən soyqırımlar heç araşdırılmayıb. Halbuki onlar elə mart soyqırımları qədər
belə deyək ki, bizim xalqımıza zərərlər vurub bu hadisələr. Yəni, geniş araşdırılmayıb və təqdim edilməyib. İndi fikirəşin ki, biz Mart soyqırımı, 31 Mart soyqırımını yalnız Azərbaycan Cumhuriyyəti dövründə rəsmiləşdirə bildik. Fövqəladə İstintaq Komissiyası yaradıldı. Fövqəladə İstintaq Komissiyası bu işləri araşdırıldı. 5000-dən çox adamdan şahiddən ifadələr aldılar. Və həmin İstintaq Komissiyasında təkcə azərbaycanlılar da öldü. Məsələn, palyaklar vardı, digər millətlərdən olan, yahudilər də vardı, hüquqşünaslar da vardı ki, çox ciddi şəkildə araşdırdılar və sübut edilər ki, bu soyqırımdır və bu qətliamdır. Bu bir. İkincisi, bir qədər keçəndən sonra 31 mart soyqırımı ilə bağlı o dövrdə deməli bir neçə əsərlər yazıldı. Mirza Bala Məmmədzadənin əsərləri çıxdı ortalığa. Digər əsərlər yazılmağa başladı, amma təəssüflər ki, bunun ömrü az sürdü. Yalnız 91-ci ildə biz müstəqil olduqdan sonra bu mövzulara qayıda bildik və bu mövzuları araşdıra bildik. İndi çox təəssüflər olsun ki, hətta bizim müstəqillik dövründə də araşdırmalarda bir məqama diqqət yetirmirdilər. Ermənilər kimin dəstəyi ilə bunu həyata keçirdilər? Rusiyanın, Rusiya bolşeviklərinin, Leninin. Bax, bu adın üstündən həmişə ötüb keçiblər. Halbuki bu çox ciddi məsələdir. Yəni bu hadisələrin kökündə bugün Lenin başda olmaqla Rusiya bolşeviklər. Lenin niyə israrlı idi bu məsələdə? Çünki Rusiyanın burada maraqları vardı. Bakı nefti vardı burada. Ki bunu əldən buraxmaq istəmirdilər. Yo, bir tərəfdən millətlər haqqında dekret verir, digər tərəfdən millətləri hamısı qətlam edir. Məmməd Əmir Rəsulzadə yazırdı ki, bunlar hamısı bolşeviklərin saxta yalanlarıdır. Saxta yalanları. Bolşeviklər hansı verdikləri sözə əməl etmişdilər ki, buna da əməl etsinlər. İkinci bir tərəfdən ondan ibarət idi ki, bolşeviklər 1918-ci ilin 31 mart soyqırımından sonra da bu əməllərini həyata keçirdilər. Müstəqil olan bir cümhuriyyətin ərazisinə daxil olub Azərbaycanı işğal etdilər. Doğru. Bu da bir məsələ idi. Yəni, bu mənada bu məsələlərin kökündə erməni bolşevik Yəni 18-ci ilin mart soyqırımının günahkarlarını biz elə 1920-ci ilin aprelinin 28-də tapa bilirik. Tapa bilirik, bəli. Eyni qaydada da hadisə baş verən kimi həmin o ermənilər vaxtilə soyqırımda iştirak etmiş ermənilər yenidən Azərbaycana qayıdış etdilər. Bəli. Kimin başçılığı ilə Mikayanın və bütün harda əsas özlərinə mövqe tutdular? İstintaq orqanlarında, Dövlət Təhlükəsizlik Komitəsində, Daxili İşlər Nazirliyi sistemində və başladılar Azərbaycan xalqına qarşı bu dəfə Cümhuriyyət xadimlərinin hamısını. Arif bəy onunla bağlı maraqlı bir yazısı da var idi, o xoğun dəhşət idi. Yəni, indiki Yusuf Məhməd Əliyev küçəsində istintaq orada gedirmiş. Bəli. Mən istəyərdim bugünümüzə qayda, bizim verilişimizin sonuna ardınızda 5 rəqəmimiz qaldı, hörmətli professor. Mən istəyərdim ki, bax, bugün biz soyqırım gerçəklərimizi dünyaya nə dərəcədə tanıtdıra bilmişik? Bu haqda sizdən eşitmək istəyirəm. Yəni, bugün biz düşünməməliyik ki, bizim dediklərimiz dünya ictimaiyyəti tərəfindən qəbul edilir. Biz fikirləşməliyik ki, qarşı tərəf də işləyir və fəaliyyət göstərir. Qarşı tərəf ermənilərdir. Ermənilər də kifayət qədər işləyirlər, fəaliyyət göstərirlər və bizim qarşıya qoyduğumuz bu faktlara qarşı onlar özlərinin yalan da olsa, əsassız da olsa faktlarını qoyub müəyyən dərəcədə ictimaiyyətə təsir edə bilirlər. Elə bu yaxınlarda hiss elədiniz Sumqayıt hadisələrini. Bəli. Necə cəmiyyətə, dünya ictimaiyyətinə çatdırılır? Halbuki bunun səbəbkarı da özləridir. Yəni eləcə də Mart soyqırımını unutdurmaq üçün sentyabr hadisələri adı altında dünya ictimaiyyətinə yalan məlumatlar çatdırırlar ki, güya sentyabrda Qafqaz İslam ordusu, Türk qardaşlarımız Bakını azad edəndə yerli əhaliyə qarşı soyqırımlar, dağıntılar törədiblər, soyqırımlar aparıblar. Məsələn, bunlara izah etmək olmur ki, bu Bakını azad edəndə, ermənilər nə üçün döyüşürdülər Bakını azad edən qüvvələrə qarşı? Və nə üçün Bakının təslim olma haçarını erməni gətirib təqdim edirdi? Qafqaz İslam ordusunda erməni idi gətirən. Erməni keşişi Bakının haçarını gətirib təqdim etdi. Həmin məqama qədər döyüşən ermənilər. Yəni demək istəyirəm ki, biz soyqırımlarımızı dünya ictimaiyyətinə çatdırmaqda bizim ciddi problemlərimiz var. Birincisi, elektron kataloqlarımız zəifdir. Dünyanın kitabxanalarında, arxivlərində, təsir etmə imkanları olan yerlərdə, bizim elektron kataloqlarımızda bazamız çox zəifdir. İkincisi, kitablarımız zəifdir. Biz Azərbaycan dilində bir işi görürük, fikirləşirik ki, bunu dünya bilir. Diaspora fəaliyyəti necə dəyərləndirə bilər sizi, məsələn, bu sahədə? Məsələn, bir misal gətirim, keçirən ağırlı yerimizdə çox zaman deyirlər ki, diaspora fəaliyyətləri hakimiyyət yox, dövlət maraqlarına xidmət edərsə, biz
dünya ictimaiyyətinə daha çox problemlərimiz göstərə bilər. Yəni, müxalifətli, indi xaricdə yaşayır, ta ki, müxalif düşüncəlidir, onu, belə deyək, kənar eləmək, onu ümumiyyətlə Azərbaycan həqiqətlərinin çatdırılmasından uzaqlaşdırmaq və yaxud da o insanları düşmən obrazında göstərərək onları bu prosesə qatmamaq. Bax, mən səhv etmirəmsə, 2018-ci ildə soyqırımın 100 illiyində Almaniyada belə bir tədbir keçirilmişdir. Sonra məlum oldu ki, bu tədbir prezident seçkiləri ilə prezidentliyə namizədin, yəni indiki prezidentin təbliğatına həsr oldu. Yəni bu dərəcdə bəlkə metodologiyada problemlər var. Bəlkə bununla bağlı mən istəyərdim sizin bir aləm kimi fikrinizi eşidək. Mən o tədbirlər haqqında informasiyam var. Çünki mən uzun müddət Dünya Azərbaycanlıları Konqresinin idarəetinin üzvü olmuşam və özüm də tədbirlər keçirmişəm. Özüm də xarici ölkələrdə, yəni bu soyqırımlarla bağlı. Bilirsiniz, Almaniyada tədbir keçirdirsənsə, ora 3 nəfər Almanı dəvət etmək 30 dənə Azərbaycanı dəvət etməkdən vacibdir. Özümüz deyib, özümüz eşitməkdən başlayır. Orada bir Bundestagın üzvünü dəvət etmək 100 dənə Azərbaycanını oraya yığmaqdan əhəmiyyətlidir. Bax, biz buna fikir vermirik. Amma erməni fikir verir. Erməni gedir, kongresin bir üzvünü çağırır, ona bir tədbir keçir. Bu daha çox təsir edir, effekt verir. Nəinki biz ora gedib 100 dənə Azərbaycanını yığıb orada bir mühazirə oxuyuruq. Bax, bizim problemimiz bundan ibarətdir. Diaspora komitələrimiz, səfirliklərimiz birgə iş qura bilmirlər. Birgə işləmirlər. Diaspora komitəsi öz xətti ilə, səfirlik öz xətti ilə və nəticədə Azərbaycanın dostları klubunu yarada bilmirlər. Hı-hı, çox maraqlı. Gəlin görək, Fransada Azərbaycanın dostları klubunda nə qədər fransız var və o fransız təkcə yeyib içməyə gəlməməlidir. O fransız elə etməlisən ki, sənin problemlərini eyni zamanda o Fransa ictimaiyyətinə çatdırmalıdır. Fransa alimləri, neçə Fransa alimini cəlb edə bilmişik biz soyqırım problemlərimizə? Neçə İngilis alimini cəlb edə bilmişik? Neçə Alman alimini cəlb edə bilmişik? Neçə İngilis televiziya kanalını cəlb edə bilmişik ki, bugün sabahları görək dünyanın aparıcı televiziya kanalları, dünyanın, mən deyirəm, Azərbaycana aidiyyəti yoxdur. Hansı bir dəqiqə soyqırım haqqında məlumat verəcək? Bu işi görə bilmişik. Nə qədər ki, bu işləri görə bilməmişik, soyqırımlarımızın təbliğatında. Yeri gəlmişkən, İsveçin bir Open Kanalin deməli, kanalı var, yəni kabel studiyasıdır. Təxminən 5 milyona yaxın onun abunəçisi var. Son günlər oradakı soydaşlarımız Rahim Sadıbəyli bununla bağlı ciddi işlər görüblər. Həm bu günlərdə də onların verilişləri yayılacaq. Buradan da onlara salam veririk ki, bir şeydən Nəsiman bəyin dediyi məsələlərlə bağlı artıq müəyyən addımlar atılmaqdadır və biz bunu təqdir edirik. Nə qədər ki, problemimizi dövlət maraqlarından, millət maraqlarından dünyaya çatdıra bilməmişik, bu axsayacaq. Yəqin siz mənlə razılaşarsınız. Verilişimizin sonuna yaxınlaşırıq, hörmətli Nəsiman bəy. Bir daha başımız sağ olsun deyirik. Bir daha təkrar edirəm ki, 31 mart soyqırımı elə bir hadisədir ki, biz hər hansı bir pandemiya şəraitində olsa da o hadisəni mütləq yad edirik, anımsayırıq orada olan şəhidlərimizi mütləq anırıq və bugün də əsas məqsədimiz bir daha şəhidlərimizi xatirəsidir. Orada şəhid olan insanların ölməz xatirəsini yad etmək idi və verilişimizdə hörmətli professorumuz, tarix elmləri doktoru Nəsiman Yaqublu iştirak edir. Nəsiman bəy, təşəkkür edirik. Sonda əgər deyə biləcəyiniz əziz izləyicilərimizə sözünüz varsa eşidək siz. Yəni, birinci sözüm ondan ibarətdir ki, insanlar özlərini qorusun. Yəni, yayılan bu xəstəlikdən, bu viruslardan özlərini qorusunlar. Onlara sağlam həyat arzulayıram. İkincisi, tariximizi unutmayaq. Yaddaşımızı həmişə təzəliyək və özümüzü Azərbaycanın azadlığına, demokratik cəmiyyət quruculuq prosesinə hazır vəziyyətdə saxlayaq. Yeri gəlmişkən, mən sonda bunu da qeyd edeyim ki, biz 1918-ci ildə o ermənilərin bizə qarşı olan belə namərdcəsinə hücumlarını bugün də pandemiya şəraitində belə görürük ki, son günlər hətta atəşkəsin pozulması xəbərlərini belə alırıq. Yəni, o erməni xisləti, yəni, bəlkə də biraz maksimalist yanaşmalıdır, amma xislət dəyişmir. Bir əsr keçsə də xislət dəyişmir. Yetər ki, biz haqlı olduğumuzu öncə Qarabağ torpaqlarımız azad olmalıdır ki, biz dünyaya haqlı olduğumuzu göstərə bilək. Biz təşəkkür edirik sizə, əziz izləyicilərimiz. Əziz Nəsiman bəy, sizə təşəkkür edirik. Əziz tamaşaçılarımız, bugün 31 mart soyqırımından danışdıq və verilişimizin qonağı tarix elmləri doktoru, professor Nəsiman Yaqublu idi.